Sumqayıt şəhər poliklinikasında çəkilən, sosial şəbəkələrdə yayılan və geniş müzakirələrə səbəb olan görüntülərdən sonra Kanal 13-ün çəkiliş qrupu Sumqayıt şəhərində yerləşən tibb müəssisələrində müşahidələrə start verib. İlk müşahidəmiz həmin hadisələrin yaşandığı tibb müəssisəsində olub. Virusun geniş yayıldığı bir vaxtda hətta ölkə başçısı belə qapalı məkanlarda qoruyucu tibbi maskadan istifadə edir. Hadisənin yaşandığı poliklinikada isə dəyişən bir şey yoxdur. Ölkə başçısının göstərişlərinə bu tibb müəssisəsində əməl olunmur. Karantin qaydalarına nəzarətin tapşırıldığı polis əməkdaşları isə pozulan karantin qaydalarını görməzdən gəlirlər. Həmin xoşa gəlməz hadisənin yaşandığı tibb müəssisəsindən olan görüntüləri sizlərə təqdim edirik. Çəkilişlərimiz zamanı insanların narazı olduğu açıq-aşkar görünürdü. Ən çox narazıçılıq isə tibb işçilərinin öz yaxınlarını növbədən kənar buraxması, maska taxmaması və vətəndaşlarla kobud davranış ilə bağlıdır. Sonda xatırlatmaq istəyirik ki, Kanal 13 olaraq Sumqayıt və ölkə ərazisində olan tibb müəssisələrində müşahidələrimizi davam edəcəyik. Dəyərli izləyicilərimiz, üzləşdiyiniz, qanuna zidd hesab etdiyiniz hadisələri dərhal kanalımızın qaynar xətti ilə bölüşə bilərsiniz.